prokurorluk organları onu araştırmalıdır. Orada çok ciddi söhbətler var. Müharibə ilə bağlı. Müharibə ölkədə olan müəyyən müharibədə kimlərin xəyanət eləmə. Çox ciddi söhbətler var. Onun prokurorluq araşdırmalıdır, çıxartmalıdır. Və niyə 2 ildən sonra ortaya çıxıb, o da bir maraqlı məsələdir. Yəni bu hüquq mühafizə orqanlarının işidir, araşdırmalıdırlar. Yəni mən müstəntiq deyiləm ki sözümü deyəm. Amma Babək Səmədli qəhrəmandır, onun dediklərinə də inanır. Gördüklərindən danışır, görüşdə şahid olduğu hadisələrdən danışır. Ondan əvvəlki hadisələrdən danışır. Yəni baş verən hadisələrdə 44 günlük müharibədə niyə 44 gün daha tez ola bilərdi deyir. Amma müəyyən məsələlərə görə yuvandı. Bunlar açıq danışır. Yəni oradan qaynaqlanır, hardan qaynaqlanır? Necə inanmaya bilərəm Babək? Özü də tanıyırdım, özünü də tanıyırdım. Ailələrini də tanıyırdım, atasını da tanıyırdım. Bacısını da tanıyırdım. Belə bir cüman var ki, hələ bu cümandır. O, onu səs yazısından sonra olmuyor. Səs yazısını kimlərəsə ötürüblər. Ola bilər ki, ondan sonra niyə düşsün? Həm də ola bilər ki, ora, mən də olmuşam orada, su qovuşanda, o ərazilərdə. Hələ minalardan tam təsadüfdən də düşə bilər, qəsdən də salına bilər. Artıq dedim, bu prokurorluq orqanlarının işidir.